Onda belə çıxır ki, sən də Əzrailsan? Mənim canımı almağa gəlmisən? Xeyr. Bəs onda sən kimsən? Elə bildim, artıq başa düşmüsən. Yəni, demək istəyirsən ki, sən mələksən? Onda yəqin ki, sən də mələklərin varlığını danmaq istəməzsən. Belə çıxır ki, mən ölmüşəm. Ölümün bir neçə addımlığındasan. Sən Cəbrailsan, hə? Onu yalnız övliyalar görə bilərlər. Sən də özünü övliyə hesab eləyirsən. Mən də adlı sanlı bir adamam. Doğrudan, sən kimsən? Dünyaya gəldiyin gündən səndən bir yerdə olan kəs. İndi də kömək eləmək üçün yanındayam. Səndən şikayət eləyiblər. Unutmamısan? Şikayət eləyiblər? Kim eləyib? Qudərz rəhimini niyə belə tez unutdun? Başa düşə bilmirəm. Nəyə görə o məndən şikayət eləməlidir? Məyər ona pislik eləmişəm? O öləndə bir maşın malımı məhv elədi. Mən isə əvəzində ailəsinə köməkliyi elədim ki, çətinlik çəkməsinlər. Yalnız sənin dediklərinə əsaslanmaq olmaz, hacı. Gedib onun da sözlərini eşitməliyik. Yaxşı, qulaq asın, cənab. Heç bilmirəm sizə necə müraciət edeyim. Günahı olmayan şəxsin cəzadan da qorxusu olmaz. Bizi üzləşdirin, görün məndən nə istəyir. Sənin ölümün hələ qətləşməyib, hacı. Odur ki, onun olduğu yerə gedə bilməzsən. Yəni, mən hələ ölməmişəm? Yəni, qayıtmağıma hələ də ümid var? Onda bunu mənə əvvəldən deyəydin də, ay Allahın əziz və sevimli mələyi, sən az qala ki, Əzraildən betər mənim canımı alacaqdın. Bəs də, dil tökmə, hacı. Burada heç nə sənin istədiyin kimi olmur. Baş üstə. Demək istəyirdim, onu görə bilməzsən. Onu görmək üçün bərzəx aləminə getməlisən. Bərzəx? Məyər bura bərzəx deyil? Bu sənin yeganə çıxış yolundur. Əlbəttə, ora getmək elə də asan bir məsələ deyil. Bunun qarşılığını deməlisən. Lap yaxşı. Əgər mənim başqa əlacım yoxdursa, ora getməyim üçün nə lazımdırsa, hamısını verəcəm. Deyəsən, heç nəyə başa düşməmsən, hacı. İndi artıq nəfəs almağın da öz əlində deyil. Hələ var dövlətini demirəm. Bir də ki, var dövlətin burada heç bir işinə yaramayacaq. Burada kiməsə rüşvət verib ələ ala bilməzsən. Mənim heç kimə rüşvət verməyə fikrim olmayıb. Sən dedin ki, bunun qarşılığını ödəməlisən. Mən də dedim ki, baş üstə, gözüm üstə ödəyəcəm. Nə qədər lazımdırsa ödəyəcəm. Bunun qarşılığını axirətiniz üçün yığdığınız xeyir əməllərinizin biri ilə ödəməlisiniz. Bərzəx aləminə salih əməlinizin hesabına gedə bilərsiniz. Həyatım boyu mən nə qədər xeyirli işlərlə məşğul olmuşam. Allaha şükür ki, siz məni uşaqlıqdan tanıyırsınız. Bütün əməllərimdən xəbəriniz var. Ürəyiniz nə istəyir eləyin. Hansı xeyir əməlim mənim işimə yarayacaqsa, özünüz buyurun, deyin. Bəli. Sənin gördüyün bütün xeyir işlərdən xəbərim var, hacı. Bilirəm ki, xeyirxah insan olmuşsan, nə qədər insanlara kömək eləyirsən. Bilirəm ki, neçə illərdir qaynın sadiqin müalicə xərclərini sən ödəyirsən. Əslində, sənin bu xeyir əməllərinə görə bir çox günahların silinib. Amma indi baxıb görməliyik ki, bu xeyir əməllərindən bugün üçün hansısa qalıb ya yox. Çox sağ olun. Yəni, mənim qazandığım bütün savablar günahlarımın hesabına yox olub. İndi artıq mən əli boş qalmışam. Adamı çətinə salırsınız. Boş-boş danışmağın xeyri yoxdur, hacı. Fikirləş gör, hansı xeyir əməlinin qarşılığında sənin bərzəx aləminə getməyin mümkün ola bilər. Valla, xeyirxahlıq eləməkdə əlimdən gələnə əsirgəməmişəm. Ehtiyacı olanlara da kömək eləməyə çalışmışam. Lap yaxşı, əla. İndi o əməllərindən birini mənə de. Valla, bir imkansız ailə mənə müraciət eləmişdi, qızlarına cehiz almaq üçün pulları yox idi. Qızlarının cehiz pulunun yarısını mən ödədim. Qəbuldur. Hacı. Bəli. Allah yolunda gördüyün xeyir iş lazımdır. Əminsən ki, yalnız Allah yolunda onlara kömək eləmsən? Yoxsa istəyirdin, cəmaat desin, Hacı Fəttah çox yaxşı insandır.
Valla sözün düzü, her ikisi düzdü. Beşer övladıyıq da. Hərdən adamın ürəyi istəyir ki, bunu başqaları da görsün. Mənə elə gəlir ki, o qıza kömək eləyim deyib, bunu ki, heç kim dana bilməz. Yalnız Allah yolunda olan əməlin. Hacıcan, bilirəm ki, bayram qabağı işlərini səhtindən artıq çoxdur. Amma sizi çox yaxşı tanıdığıma görə, həm də xeyrxalq bir insan olduğunuzu bildiyimə görə qəbulunuza gəlmişəm. Əlbəttə ki, xoş gəlmisiniz. Əgər nəsə köməkliyi eləyə bilərəmsə, buyurun. Sizi Əkbərə görə narahat eləmək istəyirəm. Tanıyırsınız da onu. Bəli, bəli. Yazıq çox pis vəziyyətə düşüb. Borcları çoxalıb. Borclarını istəyənlər də ondan əl çəkən deyillər. Şikayət eləyib onu həbs elətdiriblər. Buna görə fikirləşdi ki, tanış adamlardan biraz pul toplayıb ona köməkliyi eləsək yaxşı olar hacı. Yəqin ki, siz də bizə dəstək verərsiniz inşallah. Əlbəttə, əlbəttə. Yaxşı. Nə qədər pul lazımdır? Təxminən 4 milyon tümən pul lazımdır. İnşallah sizin kimi dostların sayəsində bu pulu yığıb, bayram qabağı onu azad elətdirmək istəyirik ki, getsin, ailəsinin yanında olsun. Sadəcə 4 milyon tümən lazımdırsa, hamısını ödəməyə hazırım. Doğru deyirsiniz, hamısını. Başqa heç kimə demə. Sadəcə bir şərtim var. Bu məsələ səninlə mənim aramda qalsın. Heç kim bunu bilməməlidir. Allah köməyiniz olsun. Çox böyük savab qazandınız. Çox böyük savab qazandınız. Axı sən niyə mənə gülürsən? Mən bu işi Allah rızası üçün gördüm. Doğrudan, hacı? Hacı İbrahim başqa insanları da bu xeyir işdə iştiraka dəvət eləyə bilərdi. Amma sən buna imkan vermədin. Bunu yalnız Allah rızası üçün eləmədin. Özünü Hacı İbrahimin yanında xeyirxah insan kimi göstərməyə çalışdın. Əslində sən həmin vaxt öz niyyətinə görə savabını qazandın. Hacı İbrahim oradan çıxandan sonra sənin haqqında başqa cür düşünməyə başlamışdı. Onun yanında sənin hörmətin və etibarın artmışdı. Amma hacı, sənin o xeyir əməlindən bu günün üçün heç bir şey qalmayıb. Eybi yoxdur. Mən 3 ilə yaxındır ki, xeyriyyə təşkilatlarının birində qeydiyyatda olan kimsəsiz bir uşağı himayədarlığa götürmüşəm. Heç kimin bu məsələdən xəbəri yoxdur. Hətta həmin təşkilatın işçiləri də mənim üzümü görməyiblər. Bu məsələni birinci dəfə mən sənə danışdım. İnşallah ki, bu da riya sayılmaz, heç olmasa bu əməlim qəbul olunur. Xeyr. O. Bu əməlin qəbul olunur. Çox şükür, sonda qəbul olunan bir əməlimiz tapıldı. Bu əməldə salih əməllərin siyahısından çıxarılacaq. Bunun qarşılığında səni bərzəq aləminə aparacam. Fətta, yadda saxla, orada vaxtın az olacaq. Bu fürsətdən istifadə eləməyə çalışmalısan. Bunu da bil ki, bu səfər sənin üçün heç də asan olmayacaq. Qudərs! Qudərs! Mənəm, Fəttah! Fəttah Sultani! Axır ki, gəlib bura çıxdın, Hacı Fəttah.
Qudər. Səninlə yəm Qudər. Bəs sənin insafın necə oldu? Axı, mən sənə nə pisliyə eləmişəm ki, gedib məndən şikayət eləmsən, hə? Haqlısan, heç nədən xəbərin yoxdur. Qudərz öldü, hər şey qutardı getdi. Artıq onun ailəsinin haqqını kim yeyirsə yesin, cəhənnəmə yesin! Axı, mən sənin ailənə əlimdən gələn köməkliyi elədim, ay müsəlman! Mən öləndən sonra heç olmasa, bir dəfə gedib onlara baş çəkdin ki, görəsən, ölüblər, yasaqdılar. Əgər onlara kömək eləmək fikrim vardırsa, heç olmasa sənin yanında əmanət kimi saxladığım əmək haqlarımı aparıb onlara verərdim. Eşit Qudərz, sən mənim rəsmi bir işçim olmadığım bir halda, mənim bir maşın malımı məhv eləməyinə baxmayaraq, mən sənin əmək haqqından əlavə ailənə yardım məqsədi ilə 1 milyon tümən pul bağışlamışam, pis iş görmüşəm. Bəs onda bu necə ola bilir ki, mənim uşaqlarım 3 aydır gecələr ac yatırlar. Arvadım da gedib onun bunun evini yığışdırır. Allah, mən onlara köməkliyi eləmişəm, bu yalan deyir. Mən yalan deyirəm, Hacı Fəttah. Mən yalan deyirəm. İndişi belə oldu, yadında saxla. Mənə olan bütün borclarımı ailəmə qaytarmayana kimi səni bağışlamayacam. Halal eləməyəcəm, Hacı Fəttah. Eləməyəcəm. Qudərz! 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 Hara getdin? Fürsəti əldən buraxdın. Onda həqiqəti görməyə hazır ol. Bu nə deməkdir? Yəni, sərməst mənə kələk gəlir? Başa düşürəm, Nərgiz xanım. İndi siz çox ağır bir vəziyyətdəsiz. Bilirəm. O rəhmətli, hələ yaşamalıydı. Heyf ki, çox tez aramızdan getdi. Amma neynəmək olar, qismət beləymiş. Allahın istəyinə qarşı çıxmaq olmaz. Bilirsiniz ki, Nərgiz xanım, o rəhmətli müqavilə əsasında bizim üçün işləyirdi. Hacı ağa da belə bir şəraitdə sizin üçün biraz pul ayırıb ki, mən də onu sizə təqdim eləmək istəyirəm. Başa düşürəm ki, 100 min tümən elə də böyük bir məbləğ deyil. Amma neynəmək olar, sadəcə bu qədər verib. Allah şahiddir, əgər mənim səlahiyyətim olsaydı, bundan artığını verərdim. Amma neynəmək olar, belə bir ixtiyarım yoxdur. Tüpürüm sənin şəxsiyyətinə. Sənə 100 min vermişdim. Bəli, bu Hacı ağanın sizə göndərdiyi 100 min tüməndir. Əlbəttə, bunun bir qəbzi də var ki, siz onu imzalamalısınız. Mən də aparıb hacıya verməliyəm. Bu, o deməkdir ki, mən bu pulu sizə ödəmişəm. Siz də imzanızla bunu təsdiq eləməlisiniz. Hacının tələbidir də, neynəmək olar? Axı, mənim savadım yoxdur. Eybi yoxdur. Mürəkkəb gətirmişəm. Barmağınızı batırıb qəbzə basacaqsınız. Buyurun. İnanmaq olmur, düzdür?